var. Mənim hüququm var. Mənim hüququm var. Mənim hüququm var. Bugün MSK-nın binası qarşısında növbəti etiraz aksiyası keçirilib. Aksiya başlamadan əvvəl polis əməkdaşları etirazçıları oradan uzaqlaşdırmağa cəhd edib. Mən heç bir yana getməyəcəm. Seçki idarəsindən deputatlığa namizədliyini verən Xalid Bağırov mülki geyimlər tərəfindən hadisə yerindən uzaqlaşdırılıb. Daha sonra müstəqil namizəd azad buraxılıb və o, etirazını davam etmək üçün digər namizədlərin yanına geri qayıdıb. Xalid Bağırov nəticələr ləğv olunadək hər gün MSK-nın qarşısında etirazını bildirməyə davam edəcəyini bildirib. Hər gün saat 3-də mən burada MSK-ya qarşı etirazımı davam elətdirəcəyəm. Mənə qoşulanlar da mənlə bərabər olanlara da minnətdaram. Mən hesab edirəm ki, bu seçkiləri hakimiyyətə çox baha başa gəlməsinə nail olmalıyıq. Həddən artıq baha başa gəlməlidir. Çünki seçki oyuncaq deyil. İstədim onu keçirtdim, istədiyim kimi keçirtdim və könlüm istədi, oldu, necə istədi, elə oldu. Belə deyil. Seçki xalqa verilmiş demokratik bir nemətdir. Və xalq bu seçkilərdən özünün istədiyi kimi istifadə etmək haqqı olmalıdır. Ona görə də mən hesab edirəm ki, hər bir namizəd, etirazçı namizəd bir gün gəlib burada mənim yanımda duracaq. Durmağa da borcludur. Çünki biz özümüz adımızdan namizəd olmamışdıq. Özümüz üçün deputat olmaq istəmirdik. Biz millət üçün deputat olmaq istəyirdik. Biz hesab edirik ki, şəxsən özüm hesab edirəm ki, arxamda 3000 seçicinin səsi var. Mən 3000 insanı burada təmsil edirəm. Və Məzahir Pənahov kimilərə göstərməliyəm ki, mənim haqqımı, mənim seçicilərimin haqqını yiyə bilməzlər bu binada. Bu binada yiyə bilməzlər. Mən Məzahir Pənahov yəqin ki, baxacaq videolara. Yəqin ki, ifadə elədiyi kimi sosial şəbəkələr də izləyir. Və mən ona deyir, ona ünvanla olaraq birbaşa bildirirəm. Məzahir Pənahov, bültenlər kağız parçası deyil. Bunlar səslərdir. Qışqıran səslərdir. Bağıran səslərdir. Jalə Bayramovanın haykırtısıdır bu bültenlər. Eşitmək zorundasan sən bu səsləri. Sən 76-cı dairəni və digər 120 dairəni ignor eləyə bilməzsən. Sən eşitməlisən bunu. Və mən sən eşitənə qədər burada dayanacağam. Hər gün saat 3-də burada olacağam.